dəfə 1978-ci ildə İngiltərədə uygulanan süni mayalanma prosesi ilk başlarda hər iki borusu bağlı olan ya da boruları cərrahi üsulla alınmış qadınlarda uygulanırdı. Günümüzdə isə demək olar ki, minlərcə qadın üzərində fərqli səbəblərlə süni mayalanma işləmi həyata keçirilməkdədir. Doğma dilimizdə kəlimə olaraq süni kəlməsinin istifadə olunmasına baxmayaraq, süni mayalanma prosesinin heç bir etapında süni olaraq hər hansı bir hüceyrədən ya da sperm hüceyrəsindən istifadə olunmur. Tamamilə qadının təbii yumurtaları və kişinin təbii olaraq spermalarından istifadə edərək mikroinjeksiyon yöntəmi ilə mayaladığımız embriyonu uşaqlıq içərisinə transfer edirik və transfer etdikdən təqribən 11-12 gün sonra qanda xorionik qanadotropin dediyimiz hamiləlik hormonuna baxaraq sevindirici xəbəri ailəmizə veririk.